Bu qiymətə Fəqan belə bir möhtəşəm Wrangler. Bəli, sizlərə 2011-ci ilin 5 kraska, boya müdaxiləsi olmayan Jeep Wrangler təqdim olunur. Avtomobilimiz 3.6 motor benzin avtomat sürətə qutusudur. Ki, avtomobili ümumi olaraq təqdim edək. Geniş bir bagaj həcminə malikdir. Avtomobilimiz tam olaraq ideal bir vəziyyətdədir. Motor karobka tam olaraq əla bir vəziyyətdədir. Gördüyünüz kimi bax, möhtəşəm vəziyyətdə sizlərə belə bir möhtəşəm avtomobil təqdim olunur. Kosmetika ehtiyacı yoxdur. Təkərlər təptəzədir. Salon səliqəli vəziyyətdədir. Qara salonla, bir dənə salonunu bir dənə gözəlini təqdim edək. Bax, salon ideal bir vəziyyətdə. Üstü açılandı, bax xatırladım. Avtomobilimizi bir dənə ön tərəfdən təqdim edək. Multirulu var, böyük monitor, arxa görüntü kamerası, oturacaq qızdırıcılarına kimi avtomobilin mövcuddur. 186 min kilometr yürüyüş, avtomat sürətlər qutusu. Yəni bu qiymətə belə bir möhtəşəm vəziyyətdə belə bir avtomobil tapa bilməzsiniz. Avtomobilimiz çox təcili olaraq satılır. Ön tərəfindən bir dənə bax geniş bir həcmli müştərilərimizə təqdim edək. Bax, belə bir möhtəşəm, belə bir ideal vəziyyətdə Jeep Wrangler. Qeyd edim ki, avtomobilimiz 2011-ci ilin 3.6 motor benzin avtomat sürətlər qutusu olan tam olaraq boyasız, boya müdaxiləsi olmayan Jeep Wranglerdir. Qiymət 30.800 manata. Yəni bu qiymətə heç bir yerdə axtarmayın, tapa bilməzsiniz. Ünvanımız Köhnə Günəşdədir, Ucuz Avtosalondur. Gəlin avtomobilə uzun uzadı geniş baxın. Buyurun.